Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Yanvarın 10-da Naxçıvan Muxtar Respublikası Ali Məclisinin İqtisadi Siyasət Komitəsinin iclası keçirilib. Toplantıda Naxçıvan Muxtar Respublikasının 2023-cü il büdcəsi haqqında layihə, Dövlət Sosial Müdafiə Fondunun 2023-cü il büdcə layihəsi və İşsizlikdən Sığorta Fondunun 2023-cü il büdcə layihəsi müzakirə olunub. Müzakirələrdən sonra büdcə layihələrinin 6-cı çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 9-cu sessiyasına təqdim olunması üçün qərar qəbul edilib. 6-cı çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin bugün keçirilən 9-cu sessiyasında Azərbaycan Prezidentinin Naxçıvandakı səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli dövlət qurumlarına tapşırıqlar verib. Bunu Ali Məclisin deputatı Ehtimad Məmmədov jurnalistlərə açıqlamasında bildirib. O, əlavə edib ki, Prezident İlham Əliyev iradəli şəkildə Zəngəzur dəhlizinin açılması üçün mühüm addımlar atır. Prezidentin Naxçıvandakı səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli də çıxışında Naxçıvan Muxtar Respublikasındakı bütün idarə, müəssisə və təşkilatların bu istiqamətdə fəaliyyətlərini gücləndirilməsi barədə tapşırıq verib. Xatırladaq ki, sessiyada 2022-ci ildə Naxçıvan Muxtar Respublikasında sosial-iqtisadi inkişafın yekunları müzakirə olunub. Naxçıvan Muxtar Respublikasının 2023-cü il üzrə dövlət büdcəsi, Dövlət Sosial Müdafiə Fondunun və İşsizlikdən Sığorta Fondunun büdcələri təsdiqlənib. Qeyd edək ki, ötən ilin dekabrın 22-sində Prezident İlham Əliyevin sərəncamı ilə Fuad Nəcəfli Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəsi vəzifəsinə təyin olunub. Azərbaycan Xalq Cəbhəsi Partiyasının 8 nəfər üzvü həbsdə olan Milli Şuranın üzvü Tofiq Yaqubluya dəstək olmaq məqsədi ilə acılıq aksiyasına başlayıb. Bu barədə partiyanın sədri Əli Kərimli Toplum TV-nin efirində məlumat verib. Onun sözlərinə görə, aksiyaya qoşulmaq istəyənlərin sayı çoxdur, amma yer probleminə görə hələlik cəmi 8 nəfər acılıq aksiyası keçirir. O, əlavə edib ki, yer problemi aradan qalxan kimi kütləvi aksiyaya qoşulanların sayı artacaq. Partiya sədri kütləvi acılıq aksiyası kampaniyası keçirmək barədə qərarın Tofiq Yaqubulunun həyat yoldaşı Maya Yaqubulunun çağırışından sonra verildiyini bildirib. Əli Kərimli həmçinin çağırış eşidildiyinə görə özü şəxsən Maya xanımdan acılıq aksiyasını dayandırmağı xahiş edəcək. Xatırladaq ki, Maya Yaqublu yanvarın 7-sində həbsdə olan həyat yoldaşı Tofiq Yaqubluya dəstək məqsədi ilə acılıq aksiyasına başladığını bildirib. Məlumat üçün bildirək ki, Tofiq Yaqublu dekabrın 23-də Bakının mərkəzində ictimai fəal Bəxtiyar Hacıyevin azadlığa buraxılması tələbi ilə keçirilən etiraz aksiyasında saxlanılıb. Həbsdə olan ictimai fəal Bəxtiyar Hacıyevin ailə üzvləri ilə görüşünə icazə verilib. Bu barədə onun vəkili Agil Layıc məlumat yayıb. Müdafiəçi bildirib ki, Bəxtiyar Hacıyevin yaxın qohumlarına nisbətdə görüş və telefon danışığı məhkəmə tərəfindən təmin edilib. Qeyd edək ki, Bəxtiyar Hacıyev dekabrın 9-da saxlanılıb və ona qarşı xuliqanlıq və məhkəməyə hörmətsizlik ittihamları irəli sürülüb. Elə həmin gün Bakının Xətai rayon məhkəməsi Hacıyevi 1 ay 20 gün müddətinə azadlıqdan məhrum edib. Müdafiə tərəfi bu qərardan şikayət verib. Bəxtiyar Hacıyev isə məhkəmə şikayəti təmin etmədiyi təqdirdə müddətsiz acılığa başlayacağını bildirib. Dekabrın 15-də apellyasiya məhkəməsi Hacıyevin şikayətini təmin etməyib. O, iclasda azad edilməsi tələbi ilə acılığa başladığını elan edib. Dekabrın 29-da isə ictimai fəalın vəkili Agil Layıc Bəxtiyar Hacıyevin ailə üzvlərinin, ictimaiyyətin və vəkillərinin fikrini nəzərə alaraq acılıq aksiyasını rəsmi və faktiki olaraq dayandırdığını açıqlayıb. Lakin o, ötən gün, yanvarın 9-da yenidən acılıq aksiyasına başladığını elan edib. İmişli rayon Aranlı kənd məktəbinin müəlliməsi bir neçə gün öncə sosial şəbəkədə həyəcan qaldırıb ki, məktəbdə tualet bərbad gündə olduğundan az yaşlı uşaqlar əziyyət çəkir. Bu səbəbdən də onların məktəbə gəlməsini məqbul saymayıb. Həmin müəllimə bu yolla çox vacib bir problemi ictimailəşdirib.
Bunu Milli Məclisin deputatı Fazil Mustafa bildirib. Daha sonra o əlavə edib ki, məktəbin sanitar qovşağının tikintisi üçün tanıdığı imkanlı şəxslərə müraciət edəcək, özü də yardım edəcək. Təcili bu problem həll olunmalıdır, tək ki Azərbaycan övladları təhsildə geri qalmasınlar. Bir dəfə də orta məktəb müəlliminə uşaqların qeyri-etik davranışına görə töhmət verilmişdi. O zaman da bunun yanlış olduğunu söyləmiş və həmin müəlliməni müdafiə etmişdi. Doğrudan da öz uşağınızı təsəvvür edin, belə bir məktəbdə necə rahatlıqla təhsil ala bilər? Bu cəsur və qeyrətli müəlliməyə əhsən, deyə deputat vurğulayıb. Fazil Mustafa bu məsələ ilə bağlı Elm və Təhsil Naziri Emin Əmrullayevə də müraciət edib. Hörmətli Elm və Təhsil Naziri Emin müəllimə müraciət edirəm. Müəllimə qarşı bu təzyiq formasını şəxsən araşdırıb lazımi tədbir görsün. Müəllim təhsilin keyfiyyətinə mani olan problemi ictimailəşdirib. Ona təşəkkür etmək yerinə utanmadan töhmət verilir. Müəllimləri belə rahat və keyfi şəkildə əzmək, gözü qıpıq durumuna salmaq yol verilməzdi. Qeyd edək ki, İmişli rayon Aranlı kənd bir saylı tam orta məktəbində Leyla müəllimə dərsi boykot edərək sanitar qovşaq tikilənə qədər şagirdlərdən də məktəbə gəlməməklərini istəyib. Sözgedən görüntülər sosial şəbəkələrdə böyük ajotaj yaradı. Bu günləri mən sizə dərs keçməyəcəm. Və siz də məktəbə gəlməyəcəksiniz. Ən azı heç olmasa burada 3-4 ayaq yolu tikilməyənə qədər. Siz də gəlmirsiniz, mən də gəlmirəm. Gəlsinlər mənim maaşımı kəssinlər. Bizə belə təhsil lazım deyil. Bugün uşaq növbədə dayanaraq mənim əvvəlki videomu gördünüz. Bu hadisə özü həqiqətən də Allah istədi ki, bu hadisə baş verdi. O növbədə dayanaraq uşaq bax indi ağlayır. Mən ondan betər pis olmuşam. Məktəbə gəlmirik. Ayaq yolu tikilməyincə gəlməyəcək. Paytaxtın Yasamal rayonu ərazisində yerləşən 98 nömrəli Körpələr evi uşaq bağçasında yol verilən qanunsuzluqlarla bağlı daxil olan müraciətə əsasında rayon prokurorluğunda araşdırma aparılıb. Araşdırma zamanı Körpələr evi uşaq bağçasının müdiri tərəfindən qulluq mövqeyindən istifadə edilməklə 2018-2022-ci illər ərzində küllü miqdarda dövlət əmlakının mənimsənilməsinə, bağçada təhsil alan uşaqların valideynlərindən pul vəsaitlərinin yığılmasına və faktiki olaraq işləməyən şəxslərlə bağlı saxta əmək haqqı sənədlərinin tərtib edilməsinə əsaslı şübhələr müəyyən edilib. Bu barədə Yasamal rayon prokurorluğu məlumat yayıb. Bildirilib ki, faktla bağlı Yasamal rayon prokurorluğunda Cinayət Məcəlləsinin 179.3.2, 308.1 və 313-cü maddələrlə cinayət işi başlanılıb. Hazırda iş üzrə istintaq davam edir. Bəxtiyar Hacıyev və Tofiq Yaqubulunun həbsindən çox narahatıq. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin rəsmi nümayəndəsi Ned Price deyib. Biz səlahiyyətliləri onları tez bir zamanda azad etməyə çağırırıq. Biz insan hüquqlarına və əsas azadlıqlara hörmətin artırılmasına qətiyyətlə sadiq qalırıq və yenə də hökuməti öz vətəndaşlarının hüquqlarını, o cümlədən sülh yolu ilə fikirlərini ifadə etmək hüququnu gözləməyə çağırırıq deyə Ned Price bildirib. Qeyd edək ki, Bəxtiyar Hacıyev dekabrın 9-da saxlanılıb və ona qarşı xuliqanlıq və məhkəməyə hörmətsizlik ittihamları irəli sürülüb. Elə həmin gün Bakının Xətai rayon məhkəməsi Hacıyevi 1 ay 20 gün müddətinə azadlıqdan məhrum edib. Tofiq Yaqublu isə dekabrın 23-də Bakının mərkəzində ictimai fəal Bəxtiyar Hacıyevin azadlığa buraxılması tələbi ilə keçirilən etiraz aksiyasında saxlanılıb. Həmin gün Səbail rayon məhkəməsində keçirilən proses zamanı hakim Mədinə Bağırovanın sədrliyi ilə Tofiq Yaqublu İnzibati Xətalar Məcəlləsinin 535.1 və 510-cu maddələri ilə təqsirli bilinərək 30 sutka inzibati qaydada azadlıqdan məhrum edilib. Dünyada elə bir ölkə olmayıb və yoxdur ki, Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanımasın. News.im saytına istinadla xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan yanvarın 10-da keçirdiyi mətbuat konfransında deyib. O, xatırladıb ki, Praqa görüşünün yekunlarına əsasən Ermənistan və Azərbaycanın 1991-ci il Almata bəyannaməsi əsasında bir-birlərinin ərazi bütövlüyünün tanınması barədə razılıq əldə ediblər. Paşinyan qeyd edib ki, Ukrayna hadisələri kontekstində yeni dünya nizamı uğrunda böyük mübarizə gedir və bu yeni dünya nizamında biz sülh üçün gündəm seçirik deyə o vurğulayıb. Ukraynada uzunmüddətli müharibəyə hazır olmaq lazımdır. Ukrayna kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bunu NATO-nun baş katibi Jens Stoltenberg, Avropa Komissiyasının sədri Ursula von der Leyen və Avropa İttifaqı Şurasının
prezidenti Charles Michel ile birlikte keçirdiği mətbuat konferansındadır. O bildirib ki, Rusya prezidenti Vladimir Putin'in öz məqsədlərindən əl çəkdiyini göstərən heç bir əlamət yoxdur. Baş katib xatırladıb ki, müttəfiqlər Rusiyanı qiymətləndirməlidir. Onlar səfərbər olmağa davam edir. Əlavə avadanlıq və texnologiya əldə etmək üzərində işləyirlər deyə o əlavə edib. Stoltenberg vurğulayıb ki, Ukraynaya dəstək verdiyinə görə müttəfiqlərin hərbi ehtiyatları tükənib. Baş katib eyni zamanda dünya ölkələrini Ukraynaya dəstəyi davam etdirməyə çağırıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə yanvarın 11-də Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir qar yağacağı, axşam tədricən kəsiləcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-3 dərəcə şaxta, gündüz 0 dərəcəyə yaxın. Bakıda gecə 1-3 dərəcə şaxta, gündüz 0 dərəcəyə yaxın olacaq. Atmosfer təzyiqi normadan yüksək 780 5 mm civə sütunu, nisbi rütubət 70-80% olacaq. Yollar buz bağlayacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-7 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti. Dağlarda gecə 18-22, gündüz 7-12 dərəcə şaxta olacaq. Yollar buz bağlayacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.